Mahizler uşağını atmamışsın. Sana teşekkür ederim. Atmaram. Ama bura gelerken dünen kızınız da siz de dediniz ki bir cedine sığınacağım olsun düzdü. Ele demiştin. Bəli. Ama indi o evi beğenmirsen deyirsən. Var mı o evin görüntü? Hoşçakalın hanım, söhbət beğenmekten gitmir. Pis gündədir. Həm də deyir ki, müəqqəti yani yaşayacaqsa, mən Bakı heç kimsəm yoxdur, heç kim tanımıram. Məsəl üçün, yəni öz rayonumda olsaydı, hə, orada işləyərəm, saxlayaram da. Mən burada yani deyirsən, ev bir komaydı. Komadır da, bəli hanım. İzləyək. Yo, mənə elə bir ev lazım ki, hanım. Mən yani ömrümün sonuna kadar o evde yaşayacağım. Mən özümün olsun, şəxsi özümün olsun. O ev, bu ev. İkisi de benim evimdir. De. Buraya biz yayda gəlirik. Pekanaya qalsa her yerde kalabilirdi. İndi de geldik, görüşdük, istemediler. Sonra o baş tarafı gördünüz de, burası çok büyük sahədir. Orada dedim 1-200 tane çolpa alıp hinesi alaram. Bir de ayda 100 manat dolara pul verecektim. Uşaqlardaki fikrim de var idi ki, mektebe düzeldim. Vallahi daha özleri bilirler, bundan artık ne eliyim. Bir de ne bilirsiniz, belki ben onlara 1-20 bin de verecektim, elə 1000 dolara ev alacaktım. Razı olmadılar. Önce tamaşaçılara sual veririm. Hoşunuz geldi mi? Tamaşaçını gösterin. Hoşunuz geldi mi? Mikrofon, bir saniye, xayiş edirəm. Bax, yine de benim sesimi tutuzdurmayın. İmkan verin, söz vereceğim. Önce tamaşaçı. Önce tamaşaçı. Hə, danış. Çok güzel evdi. Siz onu niye beğen? Beğen padvallardan, bloklardan, kirayelerden pis evdi. Çok güzel. Hoş geldin hanım. Çok güzel evdi. Bayağıdan deyirdiler ki evimiz yoktu. Bir tane balaca evde olsa olardık. Çok güzel, geçen evdi. Ote arkaya verin mikrofonu. Hacı hanım. Ben size Hacı hanım deyirəm. Mənim de Hacı hanım deyirəm. Yok vallahi indi özünün adını Hacı koyan çoxdur. Benim adımı deyirəm. Yok. Hoş geldin. El işleri görürsünüz ki. El işleri görürsünüz. Hacı gedenlerden 100% üstünsüz. Ben size hemşire Hacı hanım demişim. Çok sağ olun. Bilirsiniz. Beğendin mi? Beğendim. Bloklarda yatmaqdansa diyeceğim, oran bin dəfə yaxşıdır. Beğendiniz mi? Buyur Arzuxan. Hər birimiz bilirik ki, Qarabağ müharibəsi dövründə bizim məcburi köçkünlərimiz gəldilər. Qaçqın şəhərində. O vaqonların içində çadırda, çadırda yaşadılar. Orada alimlər yetişdirdilər, orada həkimlər yetişdirdilər, orada ziyalılar yetişdirdilər. Bizim özümüz də məcburi köçkün olmuşuq. Amma yəni xoş gedən xan, bir dəqiqə üzr istəyirəm. Bax o qadının yerində hər birimiz olsaq özümüzü pis hiss eləyirik. Bunlara hədiyyə də verdi, pul da təklif elədi. Demək daşmaz onda istiyorsan niyyət başqa şeydir. Yəni gəlib burada cəmaatın vaxtını aparma. Mən xahiş edirəm. Demək sən niyyətin özünə ev tikdirməkdir, amma onu kim eləyəcəkdi? Bu qərib adamdır. Bu. Mən keçən evə sizi müdafiə etdim. Çox çox üzr istəyirəm. Bir saniyə Diana, vay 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 vay, dəhşət.